Maşınlar adətən müxtəlif sərt konstruksiyalardan ərsəyə gəlir. Bu dəfə isə bu nəqliyyat vasitələrinin hazırlanmasında yeniliyə imza atılıb. İngiltərəli sənətkar Owen Gildersleeve tamamilə kağızdan ibarət olan yeni avtomobil hazırlayıb. Öncə maşının əsasını təşkil edən karton maket halına gətirilərək qurulub. Daha sonra isə maşının səthi rəngli kağızla əhatələnib. Gərgin iş prosesindən sonra bir neçə nəfərin zəhməti hesabına ərsəyə gələn avtomobil hazır hala gətirilib. Beləliklə də Gildersleeve və onun komandası Nissan Juke modelinə yeni nəfəs verib.